Salam, mətbəximizə xoş gəlmisiniz. Bugün sizinlə Talış mətbəxindən turş kebab yeməyi hazırlayırıq. Bilirəm ki, turş kebab Cənub bölgəsinin məşhur sevilən yeməklərindəndir. Cənub bölgəsində olan hər xanım bu yeməyi özünə məxsus hazırlayır. Biz də resepti Lənkəranlı qonşumuzdan almışıq. Hazırladıq, çox bəyəndik. Hər ərzağı, dadı, duzu yerində alındı. Qonşumuz demiş, əla dəydi. Turş kebab yeməyində həm küftə, həm də tikə ət olur. Əvvəlcə 250 qram xırda doğranmış qoyun ətini soyuq suya əlavə edib bişməyə qoyuruq. Ayrılan kəfi yığıb qazanın qapağını örtürük. Təxminən ət yumşalına qədər bişiririk. Təmiz yuyub qurutduğumuz 6 dəstə cəfərini ət maşınından çəkdik, indi onu sıxıb suyunu ayırırıq. Belə edirik ki, cəfəri yağda tez qovrulsun. Ayrılan su da sonradan yeməyin üzərinə əlavə oluna bilər. Biz bu dəfə turş kebabı plovla yiyəcəyimizə görə çox sulu olmağını istəmirik. Ona görə də cəfərinin suyunu əlavə etməyəcəyik. Əgər siz çörəklə yiyəcəksinizsə, biraz sulu saxlayın və cəfərinin suyunu da əlavə edin. Amma onu da qeyd edeyim ki, cəfərinin suyu çox faydalıdır. Onu elə belə də içə bilərsiniz. Balla və yaxud da limon suyuyla da qatıb içə bilərsiniz. 2 orta baş soğanı ət maşından keçirmişik. Onun bir xörək qaşığına qovurmaya əlavə edəcəyik. Qalanını isə ətə. 400 qram çəkilmiş yağlı qoyun əti götürmüşük. Ona ət maşından çəkilmiş soğanı, 3 xörək qaşığı suyunu sıxdığımız cəfəridən duz istiot əlavə edib yaxşı yoğururuq. Yarım armudu stəkan abqora götürmüşük. Abqora, qora suyu deməkdir. Qoraya, yəni yetişməmiş üzümə xal düşəndə, qora şirələnməyə başlayanda ondan abqora hazırlanır. Abqora Bakı mətbəxində də hazırlanır, yeməklərdə istifadə olunur. Əlimizi abqoraya batırıb, ətdən xırda təxminən qabıqlı fındıq böyüklüyündə küftələr tutub yığırıq. Abqora həm küftənin üzərini möhkəmləndirir, yeməkdə dağılmasın, həm də ki, ətin ələ yapışmamasına kömək edir. Burada plovumuzu da dəmə qoymuşuq. 2 xörək qaşığı ərinmiş kərə yağını dağ edirik. Kərə yağını əridəndə ona biraz quyruq yağı da əlavə etmişdik. Yağ dağ olduqdan sonra cəfərini və saxladığımız 1 xörək qaşığı çəkilmiş soğanı tavaya əlavə edib yağa düşənə qədər qovururuq. Mən bayaq deməyi unutdum. Yəqin video əvvəlində özünüz də gördünüz ki, cəfərinin üzərində bir baş təzə sarımsaq var idi. Həmin sarımsağı da cəfəri ilə bir yerdə ət maşınından keçirmişik. Göyərti qovrulanda çox yağ aparır. 2 xörək qaşığı əlavə etmişdik, amma görürük ki, 1 xörək qaşığı da əlavə etməyə ehtiyac var. Amma yağı birdən-birə çox əlavə etmirik. Həm küftələr yağlıdır, həm də ki, yemək hazır olanda da yağını bıraxacaq. İstəmirik yeməyimiz həddindən artıq yağlı alınsın. Göyərti hazırdır, rəngi dəyişib, yumuşalıb, yağa düşüb. İndi onun üzərinə qaynatdığımız tikə ətə əlavə edib, duzunu, qara istiotunu vurub, ikisini bir yerdə yağda çeviririk. Əti biraz qovrandan sonra açın dəmlədiyimiz zəfərandan qalanı və bulyondan bir qədər əlavə edib gözləyirik ki, bulyon qaynara düşsün. Sonra küftələri əlavə edəcəyik. Bulyon
qaynara düşəndə küftələri və təxminən 4 xörək qaşığı abqora əlavə edirik. Abqora həm küftələrin kəfini yeməyə buraxmasının qarşısını alır, həm də ki, yemək yağlı olduğuna görə ona turşməzə dad verib yağın ürək vurmasının qarşısını alır. Qazanın qapağını örtüb küftələrin də bişməyini gözləyirik. O vaxta qədər biz badımcanı hazırlayıb qızardacağıq. Badımcanlar yumşalıb qızarandan sonra yeməyin üzərinə əlavə edib hamısını bir yerdə 10 dəqiqədə bişiririk ki, dallar bir-birinə qarışsın. Bəh, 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 yeməyimiz hazırdır, möhtəşəm, ətri dadı bir aləm. İlk hazırlayan gündən bu yeməyə burulmuşuq. Çox ləzzətli yeməkdir. İstər plovla, istər çörəklə çox ləzzətli olur. Qarşıdan da Ramazan ayı gəlir. Sizinlə paylaşdıq ki, siz də sürələriniz üçün hazırlayasınız. Allah hamının ruhsunu bol eləsin. Ürəyi istəyəni hazırlayıb Ramazan sürəsinə qoysun. Çox ləzzətli yeməkdir. Siz də hazırlayın. Eyni bu qaydada inanıram ki, bəyənəcəksiniz. Əgər bu video sizin üçün maraqlı, faydalı oldusa, like etməyi də unutmayın. Siz də hazırlayan sürələriniz bol, ruzulu, bərəkətli, canınız sağ olsun. Nuş olsun, hələlik.